Havalar isindikcə şəhərdə demək olar ki, hamının gözündə gün eynəkləri görmək olur. Normaldır. Kimisi yaraşmağını, kimisi isə qiymətini nəzərə alaraq seçim edir. Onların içərisində ucuz və keyfiyyətsiz gün eynəkləri də var. Hansı ki, temperatur həddən artıq yüksək olanda gözə zərər verə bilər. Ancaq keyfiyyətsiz eynəkləri ayırd eləmək mümkündür. Növbəti sujetdə bu üsulları və yanlış seçim edilərsə yarana biləcək problemləri araşdırmışıq. Yay fəslinin gəlməsi ilə gün eynəklərinə tələbat artıb. Ancaq bu eynəklərin keyfiyyətlisi olduğu qədər daha ucuz qiymətə keyfiyyətsizi də var. Eynək seçərkən keyfiyyəti əsas götürənlərlə yanaşı, öncəliyi görünüşünə verənlər də az deyil. Bəzi vətəndaşlar isə daha yaxşı eynəyi ayırd etməkdə çətinlik çəkirlər. Öz gözüm zəifdir, deyə mən gün eynəyi çox gəzdirə bilmirəm. Ona görə məcburam, sadəcə alanda da bəzən xoşuma gəlir deyə alıram. Keyfiyyəti ən çox önəmli. Yəni ki, günə çıxanda mənim gözümü sulandırmasın, günün qarşısını almaq üçün. Təbii ki, keyfiyyəti önəmlidir. Çünki bu gözlə əlaqəli olduğu üçün məncə keyfiyyətli almaq daha yaxşıdır. Keyfiyyətlə. Birinci növbədə keyfiyyətlə. Bəs qiymət necə? Qiymət də önəmlidir, əsas keyfiyyətlə. Gün eynəyini necə almasını biz bilmirik. Ona görə ki, biz bilmirik o harda düzdür. Başımız çıxmır. Ki hansından alaq? Gözünüzdə var, onu necə seçmişsiniz? Qiymətinə baxmışsınız yoxsa keyfiyyət? Valla elə küçədən satılandan almışıq, vurmuşuq gözümüzə. Mütəxəssislər deyirlər ki, eynək alarkən ilk növbədə onun rənginə və çəkisinə fikir vermək lazımdır. Eynəklər nə tünd, nə də açıq rəngdə. Yüngül, rahat və göz çuxuruna uyğun olmalıdır. O həmçinin qoruyucu gün şüalarını qırmalı, qamaşdırmadan gözləri rahatlatmalıdır. Eynək gözə düşməyəndə isə ilkin əlamətlər gözün qızarması, sulanması, quruması şəklində özünə büruzə verir. Optikaçı Turanə Əsədova deyir ki, müştərilər seçim edərkən onlara ən ucuz və ən baha eynəklər təklif edilir. Seçim isə özlərinə qalır. Müştəri başa düşə bilər təxmini, belə baxanda bu hissələrdən də antibrik olmağı ilə, üzərində ultrabənəfşə şüalardan qoruyan antiblik var. Şüşədir, ağırdır, yəni belə hiss eləyə bilər. O daha keyfiyyətli. Bəli, daha keyfiyyətli. Daha keyfiyyətli sansılardır, yəni o necə bilə bilər? Bəzən içlərində yəni kodu falan da olur da. Bunda kod yoxdur yoxsa? Var, var. Şüşələrində kod var. Ucuz eynəklərin əksəriyyəti Çində istehsal edilir. Bu cür eynəklər gözləri zəiflətməklə yanaşı, müxtəlif göz xəstəlikləri də yaradır. Oftalmoloq Paşa Qəlbinurun sözlərinə görə, əvvəllər bu tip eynəklərə görə gözlərində problem yaranan xəstələrin sayı daha çox idi. Eynəyin ucuzlu bahalısının gün eynəyin elə bir böyük fərqi yoxdur. Sadəcə nadir halda o radiasyon zonadan götürülmüş materialdan gün eynəkləri deməli istehsal edirlər və onları qaçaq yolla az da olsa yəni görünür bu insanların əllərində. Bu anlamda mən deyirəm ki, ancaq ümumiyyətcə yəni heç eynək taxmamaqdansa gün eynəyi möhkəm gün olan vaxtlarda mütləq gün eynəklə, lap sadəsindən, ucuzundan istifadə olun. Eynəklər iki növ materialdan, plastik və şüşədən hazırlanır. Plastik materialdan olan eynəklər yüngül və rahat olmasına baxmayaraq tez sınır. Şüşədən hazırlanan eynəklər daha keyfiyyətli hesab olunur. Ona görə də mütəxəssislər bu cür eynəklərə üstünlük verilməsini tövsiyə edirlər.